Mən Xaçmaz rayon sakini Hüseyn Oxan Baba Hacıbabaoğlu, Qarabağ müharibəsi veteranı olmaqla, eyni zamanda uzun illər daxili işlər orqanlarında xidmət edən təqaüd olan polis mayoram. Mənim ilk növbədə müraciətim Azərbaycan Respublikası Prezidenti İlham Əliyev cənablarına, Baş Prokuror və Daxili İşlər Nazirədir. Bu da ona görə ondan irəli gəlir ki, biz ailə üzvlərimizlə bərabər qanunsuzluğa düçar olmuşuq. Niyə? Çünki 21 Ağustos 2018-ci il tarixdə toyda bir insident baş vermiş. Həmin insident nəticəsində bir nəfər sərxoş toy məclisində sərxoşluq etdiyinə görə onu bayraq çıxarıblar ki, biraz sakitlik olsun da, ara sakit keçsin. Bu momentdə həmin adam yıxılıb xəsarət almışdı üz nahiyəsinə və sonradan isə bunun atası Xaçmaz rayon polis şöbəsinə şikayət etmiş. Bu şikayət nəticəsində istintaq bölməsinin rəisi Canəli Nuriyev və müstəntiq Cavid Kərimli qeyri-qanuni olaraq xəlvəti sənədlər toplamaqla bərabər uşaqlarım, mənim övladlarım üçün cinayət məsələsinə cəlb edilməsindən ötürü kompromatoral yığmışlar. Həmin kompromatoral bu materialı əlaqədar olaraq onlara bildirdikdə ki, bu nədir? Biz dəfələrlə onlarla görüşdülər. Belə bir söz deyib ki, adicə sənədləşmə aparırıq, burada heç bir cinayət tərkibi yoxdur, narahatlığa da əsas yoxdur. Lakin onlar gizli olaraq bir müddətdən sonra həmin bu topladıqları saxta materialı heç bir sübut, sənəd olmadan cinayət işi qaldıraraq Xaçmaz rayon məhkəməsinə göndərmişlər. Xaçmaz rayon məhkəməsində bu məhkəmə yox, şov deyərdim mən buna. Elçin adlı bir dövlət ittihamçısı burada məhkəmə rolunu oynayır, dövlət ittihamçısı rolunu oynayır və digər məsələlərə istər-istəməz yersiz müdaxilələrdir. Harda ki, bu iş üzrə heç bir şahid, heç bir sübut olmadığı halda bir nəfər şahid tapıblar, o da epilepsiya xəstəsidir, üçüncü vurub əlildir. Bundan istifadə edərək mənim uşaqlarımı həbs etməklə hədə-qorxu gəlirlər. Harda ki, mənim uşaqlarımın hər birinin 3 azyaşlı övladı var. Bunlara heç qəti məhəl qoymadan yalnız və yalnız ciddi cəhlə dövlət ittihamçısı ittiham aktını müdafiə edir və burada istər-istəməz ittiham aktını qüvvədə saxlamaq istəyir. Qanunsuz qondarma ittiham aktını. Bu, heç bir ittiham aktı adlana bilməz. Çünki bu işdə heç bir sübut, heç bir əsas, heç bir şahid, heç bir necə deyər ki, fakt yoxdur ki, mənim uşaqlarım bir fakt arasında qalsın. Həmin şikayətçi mənimlə yaxın qohumdur. Özü də təkrarən, özü də səmin peşmançılıq bildirib ki, mən təkrarən ərizə verirəm, barışıram və barda heç bir şikayət narazılığım yoxdur. Buna isə qəti məhəl qoyan olmadığı halda biz ondan deməmişik də şikayət. Öz peşmançılığım bildirir ki, mən qohum olduğuna şikayətimi də geri götürürəm. Burada bunlar isə qondarma məhkəmə prosesi davam edir, dövlət ittihamçısı isə öz iradından əl çəkmir. Bu ciddi cəhdlə ittiham aktını müdafiə edir ki, gələcəkdə həmin istintaqçılar və ittiham aktını tərtib edənlərin vəziyyəti bir qədər asan da olsun. Mən isə buna qəti razı deyiləm. Qətiyyən bu qondarma cinayət işinə heç kəs, heç kim qətiyyən razı ola bilməz. Mən cənab möhtərəm prezidentimə sizə müraciət etmişəm, Baş Prokurora Daxili İşlər Nazirinə müraciət etmişəm. Bu şikayətlər, bu müraciətlərimə müəyyən instansiyalar yoxlamalıdır, onlar buna cavab verməlidir. Lakin bu müraciətlərim məhkəməyə göndərilibdir, Xaçmaz rayon məhkəməsində. Mən Xaçmaz rayon məhkəməsindən şikayət etmirəm, mən ondan hələ ki narazılığımı bildirmirəm məhkəməyə. Niyə? Çünki bu mənim göndərdiyim bu məktublara mənə gələn cavabların qətiyyən heç birinə razıdır. Heç bir mənim şikayətimə heç bir uyğunluq yoxdur. Möhtərəm prezident nəzərinizə çatdırıram. Siz 2017-ci ildə 10 fevral tarixdə vermiş olduğunuz sərəncamı prokuror məhkəmənin nəzərinə çatdırdıqda əsasda dövlət ittihamçısı Elçin adlı dövlət ittihamçısı bu məsxərəyə qoyaraq onun həmin fərmanın sərəncamı bizə aidiyyəti yoxdur. Belə bir gülümsəyərək belə məsələləri qaldırırlar ki, qarşılayırlar ki, bu indi baxın görün ki, dövlət başçısının, prezidentin sərəncamına reaksiya vermək belə istəmirlər. Çünki insanları qara əlcəkli, qara maskalı belə məmurlar istər-istəməz ittihama, məsuliyyətə cəlb etməkdən həzz alırlar. Və bu bilmək olmur ki, nədir bu nə deməkdir? Bu belə bir ittiham aktını kim razı ola bilər, kim qol çəkə bilər? Onu sizdən xahiş edirəm ki, mənim bu şikayətimi nəzarətdə saxlayıb, aidiyyəti üzrə
araşdırılması üçün müvafiq tədbir görəsiniz. Diqqətinizə görə sağ olun.